Hər vaxtınız xeyir YouTube kanalı izləyiciləri. Biz hal-hazırda Xırdalan şəhərindəyik. Xırdalan şəhərində yoncalıq deyilən bir ərazidə vazın arxasında sot yarımda belə bir iki maşını həyəti olan, sənətə qaydasında olan, iki mərtəbəli, dörd otaqlı həyət evi göstərirəm. Həyət bu qaydadadır. Maşın rahat şəkildə keçəcək. Burada su üçün trapta nəzərdə tutulub. Evin yanından da belə bir yer var. Bu evə aiddir. Burada kombinin yerləridir qoyulubdur. Tam hazır. Cərəyan da qoyulub, qaz xətti də var. Olmayanlara qismət çox gözəl bir evdir. Evin ümumi 4 otaqdır. Sənədləri tam qaydasındadır, çıxarışı var, notarial qaydada alqısadı olacaq. Gördüyünüz kimi bu darvazası da əsas giriş qapı hissəsidir. Və burdan da həyətə bu hissəsini göstərirəm sizlərə. Çox gözəl, keyfiyyətlə tikilmiş bir həyət evidir. Və hal-hazırda evin içinə daxil olmuşuq. İçəri hissəsində kürsüsü var, gördüyünüz kimi. Burda bizdə birinci mərtəbədə qonaq otağı var. Onu göstərirəm. Döşəmə taxta poldur. Böyük bir həcmdə olan bir qonaq otağıdır. Böyük bir pəncərə ilədir. Kombi xətləri tam şəkildə çəkilib hazırdır. Təmiri də ki, göz qabağındadır. Tam səliqəli təmirlidir. Laq işləri görülüb, taxtanın laqı da vurulub, pilləkənlər laqlanıb tam hazır. Burda pilləkənin altında belə boş yer də var. YouTube kanalımıza abunə olmağı unutmayın. Abnolu çiyəcəkdə Xırdalanda məsəhəzdə satışa çıxacaq bina və həyət evlərlə bağlı bir video görüntü ilk çola sizlər izləyin. Və bu da bu evi, bu 4 otaq həyət evinin böyük həcmli mətbəxidir. Sözün həqiqi mənasında böyük həcmlidir. Qaz, su, işıq, kanalizasiya hər bir şey var. İmamlıdadə təşəkkür edirəm Xırdalan şəhərində. Vazın arxasında yoncalıq deyən bir ərazidə yerləşir və burada da hamam otağıdır. Tam təmiridir gördüyünüz kimi. Aksesuarlarda bir qismi qoyulubdur. Birinci mərtəbədə hamam otağı var, qonaq otağılar və böyük bir mətbəxi var. Və bu ünvandan qalxıram sizə yuxarıda olaq yataq otaqlarını da göstərim. Hal-hazırda qalxmışıq, ikinci mərtəbədəyik. O belə bir dəhlizdir. İkinci mərtəbənin 3 yataq otağı var. Burda sol, sağ tərəfdə bizdə belə bir dedikdir, yəni uşaq otağıdır. Tam təmirdir. Ölçüləri də doğrudandır, gözəldir. İkinci mərtəbənin özünə məxsus hamam otağı var tam təmir edilib. Qiymət də bazara uyğun qiymətədir. İlkin olaraq 63.000 manata deyilir. Nağd satılır. Bizdə hırdalı digər evlərimiz də var satışda. Aşağıda göstərilən nömrələrlə əlaqə saxlayıb baxa bilərsiniz. Orta ölçülü yataq otağına baxdıq və indi hal-hazırda sizə ən böyük yataq otağını göstərirəm. Bu yataq otağı ümum hesablan hardasa 19-20 kvadratdır. Bəki də çox olar. Bira belə bir böyük həcmdə olan yataq otağıdır. Qiyməti də təəssür üçün 63.000 manatdır. Yuxarı mərtəbədə bütün otaqlara kombi xəttləri çəkilib. Əla, səliqəli təmirli bir 4 otaqlı həyət evidir. Sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm. YouTube kanalımıza abunə olmağı unutmayın. Abadan 12 il sonra şəhərə çıxacaq bina və həyət evlərlə bağlı olan video gördülər. İlk bunu sizlər izləyə biləsiniz.